80-ci illərin əvvəllərində Ermənistanın Leninakan şəhərində gənclər arasında güləş üzrə Zakavkaziya çempionatı keçirilirdi. Gərgin mübarizədən sonra finala iki nəfər çıxdı. Onlardan biri Azərbaycanlı, digəri Gürcü idi. Hamı əmin idi ki, 15 yaşlı Azərbaycanlı pəhləvan qalib gələcək. Finala bir gün qalırdı. İdmançının məskunlaşdığı mehmanxananın qarşısına 20-yə yaxın erməni toplaşmışdı. Onların söhbətlərini eşidən bir nəfər tələsik mehmanxanaya keçib, Azərbaycanlı idmançıya xəbər verir ki, ermənilər səni öldürməyə gəliblər. Sual verəndə ki, niyə? Cavab alır ki, sən sabah çempion olmalısan. Onlar isə deyir ki, Azərbaycanlı idmançı Ermənistanda çempion ola bilməz. Ya səni öldürəcəklər, ya da əllərini, ayaqlarını sındırıb şikəst edəcəklər. Tək ki, sən sabah finala çıxa bilməyəsən. Ermənilər mehmanxanaya daxil olanda döymək istədikləri uşağı tapmırlar, amma məqsədlərinə nail oldular. Onlar Məhərrəm Seyidova finalda güləşməyə imkan vermədilər. Məhərrəm, ermənilərin nələrə qadir olduqlarını gənc yaşlarından belə dərk etdi. 70-ci illərin sonu 80-ci illərin əvvəllərində Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyevin çağırışı ilə Azərbaycanlı gənclər kütləvi şəkildə SSR-nin hərbi məktəblərinə qəbul olunmaq üçün sənədlər verirdilər. Məqsəd, hərb sahəsində peşəkar milli kadr potensialını formalaşdırmaq idi. Bu, millətin təhlükəsiz, sabit gələcəyinin təmin olunmasına hesablanmış addım idi. Minlərlə Azərbaycanlı gənc SSR-nin ən nüfuzlu ali hərbi təhsil müəssisələrinin kursantları oldu. 1984-cü ildə Məhərrəm Seyidov, digər soydaşları kimi, Ukraynanın Donetsk Ali Hərbi Siyasi Məktəbinin kursantı adını daşımaq şərəfini qazandı. Və həmişə Məhərrəm bir söz deyirdi ki, bizim generallarımızın sayı ermənilərin generalların sayından hələ ki azdır. Biz çalışmalıyıq ki, bizim generalların sayı ermənilərin generallarının, marşalların sayından çox olsun. Və əsasən də məktəbə ilə onu məktəbə gətirən səhvlərdən biri olmuşdu. Biz Qərbi Azərbaycanda yaşayanda ermənilərə qarşı olan o münasibətdən irəli gəlirdi. Bu da ermənilərin həmişə orada yaşayan Azəri türklərinə daimi təzyiqlər istənilən səviyyədə. İstəyir dövlət səviyyəsində olsun Ermənistanın, istəyir adi insanlar. 1988-ci il ona həm sevinç, həm də kədər yaşatdı. Hərbi məktəbi əla qiymətlərlə bitirərək leytinant rütbəsi alan Məhərrəm Seyidova Rusiyadakı hərbi hissələrdən birinə təyinat verilmişdi. Amma ermənilərin Seyidovlar ailəsi də daxil olmaqla 250 min Azərbaycanlını öz doğma yurdlarından deportasiya etməsi Məhərrəmi bütün planlarını kökündən dəyişməyə məcbur etdi. İşğal başlamışdı və Qarabağ uğrunda savaş gedirdi. 1992-ci ildə Məhərrəm Seyidov ailəsini Azərbaycana gətirir və xidmət etdiyi hərbi hissəyə qayıdaraq Rusiya ordusunun sıralarından tərxis olunması xahişi ilə raport yazmışdı. Artıq qərarını vermişdi. Onu nə ailəsi, nə də komandirləri saxlaya bildi. Dedi ki, birin sabahsı günü bir dənə Rusun biri məni burada vurub öldürsə, uşaqlar böyüyəndə deyəcəklər ki, gedib Rusun biri öldürüb, amma ki, mən orada şəhid olsa, məsələn, şeylər, başları da gəzər. Həmərin sevərək gəldi, özü həvəslə gəldi. Təsadüf orada özü görmüşdü ki, azı ki, Azərbaycan bunu istəyir. Orada heç nəsiz, dava qırğın, həmin üç otaq evi də təhvil verdi, hamısını təhvil verdi, beşli üçünü də qoymuşdu. Deyim ki, mən gedirəm da, bir gecədə bir də baxdıq ki, zəhk gəldi ki, uşum gəlirəm. Bu gəldə nədir, hələ gəlmişəm Azərbaycana. Bu sözü demək üçün Məhərrəm Seyidov təxminən bir il Rus generalları ilə mübarizə aparmalı oldu. Qorxmadan, çəkinmədən deyirdi ki, sizin heç nəyiniz mənə lazım deyil. Mən isə vətənimə lazımam. Məhərrəm Seyidov bilirdi ki, vətəni onu çağırdığı anda o bu çağırışa cavab verməsə, sonra Azərbaycana vətən deməyə, doğma torpaqlarına ayaq basmağa haqqı çatmayacaq. Ona görə qərarından dönmədi ki, o yalnız zabit şərəfinin səsini dinlədi. Zabit şərəfi isə onu dar günlərdə vətəninin yanında olmağa çağırırdı. Baş leytinant Məhərrəm Seyidov Azərbaycana 1993-cü ildə qayıtdı. Müdafiə Nazirliyinin əmri ilə o, həmin ilin aprel ayında Cəllabat rayonunun Prişiv qəsəbəsindəki hərbi hissəyə tabor komandiri vəzifəsinə təyin edildi.
Hərbi hissədə üzləşdiyi mənzərə onu dəhşətə gətirdi. Ordu yox idi. Məhərrəm Seyidov vətən uğrunda döyüşməyə gəlmişdi. Reallıq isə belə idi ki, Azərbaycanı içəridən parçalamağa çalışırdılar. Ölkənin cənub rayonlarını Azərbaycandan ayıraraq Qondarma Respublika elan edən bir qrup separatçı öz niyyətlərini gerçəkləşdirmək üçün ilk növbədə ordu hissələrini zəiflətməli, əskərləri ruhdan salmalı idi. Məhərrəm Seyidovun eşitdiyi ilk söz belə oldu. Bu hərbi hissənin Azərbaycanın Müdafiə Nazirliyinə heç bir tabiçiliyi olmayacaq. Razı olanlar qalsın, etiraz edənlər isə hərbi hissəni tərk etsinlər. Onlara qarşı nəinki açıq, hətta əndazən də keçdi. Ki, bura Azərbaycan Respublikasıdır, bura bizim vətənimizdir, bizi bura gətiriblər, biz bura xidmətə gəlmişik, bizim yeganə vahid bir düşmənimiz var, biz ona qarşı birləşib mübarizə aparmalıyıq, onlara qarşı döyüşməliyik və siz gəlmişsiniz burada Azərbaycanın içində ki, mən burada Talışmıqan Respublikası qururam, mən filan yerə qulluq edirəm, mən filan kəsə qulluq edirəm, bu şeylər qəti yol verilməzdir. Deyəcək, mən heç yerə getməyəcəm və sizə də tabi olmayacağım. Azərbaycandır, mən Azərbaycan vətəndaşıyam, burada da Azərbaycan dövlətinin hərbi hissəsidir. Heç yerə getməyəcəm və sizə də tabi olmayacağım. Həmin vaxtı onun həbsinə fərman verdilər, onlar. Məhərrəm Seyidov sona qədər dayandı. Nizam intizamsızlıq baş alıb gedirdi. Belə şəraitdə əskərlərə təlim keçmək, onları erməni işğalçılarına qarşı döyüşlərə hazırlamaq, ən əsası əskərləri mənəvi cəhətdən hazırlamaq qeyri-mümkün idi. Hədə qorxulara, təzyiqlərə baxmayaraq, tabor komandiri nəzarəti öz əlinə aldı. Və bu işlərin pozulmasına Məhərrəm çox ciddi səsini qaldırdı ki, bəs bizim hərbi tapşırığımız var, biz 6 ay hazırlıqdan sonra biz döyüş zonasına getməliyik və sözümüzü orada deməliyik ki, dövlət bizə xərc çəkir bir belə əskər, zabit, şəxsiyyət. Kifayət qədər silaha və təzyiq metodlarına malik olan separatçılar öz qarşılarında yolundan dönməyən gənc baş leytinantı gördülər. Vətənpərvərli hissi tabor komandiri ətrafında ürəyi vətənlə döyünən əskərləri birləşdirdi. Qarşı tərəf başa düşdü ki, məğlub olur. Ona görə Seyidovun barəsində ölüm hökmü verdilər. Bu xəbər yayılanda əskərlər və zabitlər Məhərrəm Seyidovu hərbi hissədən çıxardılar. Onun arzusu, istəyi bu deyildi. Əskərlərindən, zabitlərindən ayrı düşdüyü günləri çox ağır keçirirdi. Lakin bu günlərin ömrü çox qısa oldu. 1993-cü ilin iyun ayının 15-də Azərbaycanı parçalanmadan, yer üzündən silinmə təhlükəsindən qurtaracaq insan yenidən xalqla birləşdi. Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıdışı ilə bütün xalq, o cümlədən saysız hesabsız xəyanətlərdən cana doymuş hərbçilər dirçəldi. Avqust ayında Azərbaycanın cənub rayonlarında vəziyyət sabitləşəndən sonra Məhərrəm Seyidov yenidən öz hərbi hissəsinə qayıtdı. Bu dəfə kapitan rütbəsində və alay komandiri vəzifəsinə. Zabitlər də, əskərlər də, hətta yerli sakinlər də hiss etdilər ki, hərbi hissiyə əsl komandir gəlib. Mənim də arzum budur ki, bizim hərbimiz, biz hərbçilər, yalnız və yalnız xalqımıza qulluq edək. Hərbinin vəzifəsi, əgər Atatürkün dili ilə desək, odur ki, xarici düşmənlərə qarşı ayağa qalxmaq, ayağa qalxdığı zaman yerində saymaq üçün deyil, əskərin ona inanma ehtibarı tamam başqa bir müstəvidə idi. O qədər əskərləri ram eləmişdi ki, əskərlər onu o qədər çox istəyirdi ki, əskərlər onu görünə elə bilirdilər ki, əstağfurullah bir peyğəmbərin, o qədər əskərlərin inamını, hörmətini qazanmışdı. Orada belə intizamlı ordu yarandı, böyük məsuliyyət istəyən əskərlər, zabitlər əmələ gəldi, oraya yaxışdılar. Evində yeməyə çörək tapılmayan zaman əskərlərini həmişə tox saxlayırdı. Evdə uşaqlar ac olanda əskərlər üçün bişirilən yeməkdən göndərirdi ki, əskərim nə yeyirsə, ailəm də onu yeyəcək. Əskəri övladından nəinki ayırmırdı, əskəri üstün tuturdu. Əskər onun üçün əvəz olunmaz bir varlıq idi. Əskər onun qələbəsi idi və Məhərrəm Seyidov bilirdi ki, inam, etibar olmasa, bu birinci növbədə onun, bir komandir kimi məğlubiyyət olacaq. Həmçə deyirdi ki, uşaqların heç kimi yoxdur, məndən başqa orada əskərlərin heç kimi yoxdur. Heç kimsə sənin uşaqların yanı, sən yanındasın. Amma onların heç kimi yoxdur. Məndən başqa heç kimi yoxdur.
Ve həmişə mənə deyirdi ki, hər bir otağı mən gəzib o adamların necə yatdıqlarını, necə məsələn rahatlandıqlarını görməyənə qədər yata bilməzdim. Bu münasibət əskərə həssas yanaşma öz bəhrəsini verdi. Kapitan Məhərrəm Seyidov çəkdiyi zəhmətin nəticəsini ilk dəfə Beyləqanda gördü. 1993-cü ilin dekabr ayında ermənilər Beyləqan istiqamətində geniş miqyaslı hücum əməliyyatına başlamışdı. Prişib Polku adı ilə məşhurlaşan 741 saylı hərbi hissə Ağcabədi rayonunda dislokasiya olunmuşdu. Qarşıda duran vəzifə ermənilərin irəlləməsini əngəlləmək və düşmənin qüvvəsini geri atmaq idi. 1993-cü ilin dekabr ayının 11-i idi. Beyləqan şəhərindən mülki əhali köçüb çıxırdı. Beyləqan şəhərindən mülki əhali, biz Xasinstroy qəsəbəsi var idi, orada idi o. Bizim başımız üstündə səhər-səhər, haradasa bir 6-7 ədəd qrad mərmisi bizim başımızdan üstündən uçdu, getdi Beyləqana. Erməni ordusunun maşına gəlirdi. O bizim Məhərrəm müəllimin məhz yaratdığı hərbi hissə, qurduğu strukturun hesabına, nizam-intizamın, yüksək səviyyəli təlimin hesabına birbaşa bizim tabur döyüşə girdi. Həmən günü 4 dənə erməni tankı vurdular. Həmənki əskərlərdir, Məhərrəm Seyidovun əskərləri idi. Məhərrəm Seyidovun batalyonu idi. Ağdaş təpədə gedən döyüşlərdə erməniləri məhv elədi. Orada 93-cü ildə ermənilərin razvedka komandiri tutulmuşdu, televizorda getmişdi fragmentlər. Yəni ki, ermənilər elə bir günə düşmüşdülər ki, meydlərini çıxarmaq üçün imkanları yox idi. Çatdırmırdılar. Sevincinin həddi hüdudu yox idi. Qələbənin nə olduğunu ilk dəfə komandir də, onun tabiliyində olan zabitlər də, əskərlər də Beyləqanda gördülər. Amma zabit və əskərlər orada daha bir məqamın şahidi oldular. Alay komandiri Kapitan Seyidov əskərlərlə çiyin-çiyinə səngərdə düşmənə qarşı döyüşürdü. Əlbəttə ki, komandir irəlidə gələndə əskər də həmişə dalıcın gedəcək. Komandir arxada olandan sonra əskər gedər gənə də, amma ki, bu döyüş ruhu olmayandan sonra, yəni ki, Ağsaqqal böyüyümüz o idi, yəni ki, Ağsaqqala baxıb biz də özümüzü onun yerinə qoyurduq. O elədiyini biz də eləyirdi, yəni ki, fikirləşmirdi heç nə. Qayda qanunla tabur komandiri hərbi qanunlara görə döyüş bölgəsindən müəyyən məsafədə arxada olmalıdır da. Arxada durub idarə eləməlidir bölükləri. Amma Məhərrəmdə o xüsusiyyət yox idi. Məhərrəm həmişə çalışırdı ki, qabaqda olsun. Qaçırdı qabağa. Yəni bölüyün içində olurdu. Əskər kimi vuruşurdu. Gəlib mövqeyə çatan kimi də birbaş səngərdə döyüşün mövqeyin nəzərdən keçirdən kimi özü qabaqda. Əlində silah özü qabaqda. Bu çox yüksək əhval ruhiyyə, döyüş ruhu yaradırdı o şəxsiyyətdə. Çünki komandiri qabağda gedən əskərin arxada qalmağa artıq haqqı yox idi. Əskərin komandirin əmri ilə düşünmədən ölümə getdiyi an bu idi. Və Məhərrəm Seyidov bunu görürdü. Hətta səngərdə olanda belə əskərə isti yemək çatdırılırdı. Texnika olmayanda, ərazi çox təhlükəli olanda Kapitan Seyidov özü yeməyi əskərlərə aparırdı. Bu zaman ailəsi kirayə mənzildə yeməyə çörək tapmırdı. Məhərrəm Seyidov bunu bilirdi, amma o öz seçimini etmişdi. Müharibədə mənə gəlir, müharibə elə bir şeydir ki, müharibə gedəndən sonra da oradan geri gələ bilmirsən. Yəni müharibə səni çəkir. Qan mı çəkir, vətən mi çəkir, o insanların, oradakı insanların nə isə çəkirsən. Sən oraya gedəndən sonra sən ta oraya geri qayıda bilmirsən. Beyləqandan sonra 741 saylı hərbi hissə buraxılır və Məhərrəm Seyidov 888 saylı hərbi hissəyə təyinat alır. Qusarda bir neçə tabor döyüşlərə ciddi hazırlaşır. Həyəcan siqnalı heç kimin gözləmədiyi anda verildi. 1994-cü ilin aprel ayının əvvəlləri Kapitan Seyidov və şəxsi heyəti Tərtərə yola düşür. Bunu Məhərrəm gözləri gülürdü, Məhərrəm sevinirdi. Əməli başlı uşaq kimi də sevinirdi ki, biz gedirik döyüşə. Orada da eləncəydi, döyüşdə də eləncəydi. Bu kadrlar həmin hadisələrdən 20 il sonra işıq üzü görüb. Kapitan Məhərrəm Seyidov öz əskərləri və zabitləri ilə birlikdə. Gərgin həftə olmuşdu. Ermənilər aprelin 24-nə özlərinə hədiyyə etmək istəyirdilər. Hədiyyə kimi Tərtər seçilmişdi. Aprelin 23-ündə bir, 25-ində isə ikinci hücum əməliyyatı keçirməyə cəhd göstərmişdilər. Amma ikisi də uğursuz olmuşdu. Ya kapitan Seyidov, mağarla mezunumadlı,
В настоящее время выполняет свой долг в вооруженных силах азербайджанской армии. У нас в течение недели было два раза наступление с нашей стороны. За два раза наступление мы всего лишь 5 шахидов дали. А армянских первое наступление 72 трупа. Во втором наступлении было 30 трупов. Наш личный состав батальон сегодняшний день морально очень хорошо подготовленный, выполняет все боевые задачи, которые будут ставиться с высших органов или командования. Я вам скажу, что на сегодняшний день у нас вооруженных сил все хватает. Только я попросил, естественно, всем азербайджанским народам, всем вернуться лицом именно армию. Пускай армия все помогает. Birinci dəfə ki o döyüşdə, birinci döyüşdə, hansı ki o şeydə də var, 70-dən çox ermi. Mən onda uşaqlar meyitlər gətirəndə birinci şey elədim ki, bizimkilərdir. Heç gelemirdim ya, belə ki, bu qədər meyit gətirmək, daşımaq olur, bunları daşıyırlar belə. Biz bu qədər iki verə bilməliyik, yaxud birinci döyüşümüzdə. Döyüşdə o hiss olmurdu ki, bəs bu komandirdir. Səninlə bir yerdə akopun içində, səninlə bir yerdə döyüşür. Yəni ki, axıra qədər də bax, əsgər də ona baxırdı, bir addım dala çəkilmirdi. Bu, Məhərrəm Seyidovun komandir olaraq ilk növbədə öz üzərində böyük qələbəsi idi. Bu, onun mübarizəsi və qisası idi. Dayanmaq istəmirdi və onu dayandırmaq mümkün deyildi. Hamı görürdü ki, komandir özünü güllənin qabağına verir. Hamı deyirdi, amma əbəs yerə. Mayın 1-nə Məhərrəm Seyidovun ad gününə 3-4 gün qalmışdı. Qardaşı Eytibar ad gününü bir yerdə qeyd etmək üçün onun yanına gəlmişdi. Məhərrəmin digər qardaşı Həsən onun dayandığı mövqedən cəmi 10 kilometr aralıda olsa da 4 ay idi ki, onu görmürdü. Məhərrəm və Eytibar gedirlər qardaşları Həsənin yanına. Həsəni ön səngərdən çağırırlar. Məhərrəm Həsəni çox istəyirdi. Qardaşı olduğuna görə yox, əlində silah, vətəni qoruduğuna görə. Neçə aylardan sonra üç qardaş bir yerdə oturub söhbət edirdilər. Bir saat, iki saat biz söhbət elədik ki, biz filan yerdən girədik, qardaş, sən də filan yerdən girin, siz də belə. Etibara qayıtacaq, qardaş, bəs, bil mən evdən gəlmişəm, soruşun, evdə nə var, nə yox, arvad necədir, uşaq necədir, mama necədir. Hələ siz bir anda döyüşdən danışdınız, ya bir mən buradayım, bir mənlə soruşun, qardaş, xoş gəlmirsən. Onda rəhmət qayıtacaq, etibara ki, etibar. Sən belə şey elə bilməzsən, bu nə deyir, mən başa düşürəm, bu mən də dediyim, bu başa düşür. Mən biraz azıcım tutdum, şumam, belə kisələrini qoydum, salmıq, boynumu dedi, etibar. Qadam, sən şəhidin nə olduğunu bilmirsən. Mən bilirəm ki, Həsən şəhid olanda kişi kimi şəhid olacaq. O da bilir ki, mən şəhid olanda kişi kimi. Yəni, bir de şəhidlik yoldan getdiyinə vururlar, elə yox. Vətən üçün özünü versən qabağa. Elə bu dəndə Həsənə orada zampalitə dedilər ki, Həsəni göndər yuxarı dağa. Etibar dedi ki, sən hara sağırlar? Deyim, qardaş, yuxarıda atışmadı. Oraya, etibar, ay, getməsən, öldürərlər. Bu mülki adam da narahat oldu. Məhərrəm dedi, deyilmə, qoy geçsin. Dedi, qardaş, yuxarıda atışma yedir. Gedirsən, Allah amanda. Amma mən sənə bir dənə söz deyim, qardaş. Sən ölsən, mən ağlamayacağım. Bak, bunu yadında saxlayaq. Deyim, bilirsən niyə? Deyim, niyə? Deyim, çünki mən sənə fəxri eləyirəm. Sən ölsən, mən sənə daha da fəxri eləyəcəm. O da bilirsən ki, İnsan torpaq yolunda, Allah yolunda ölərsə, o insan əbədi yaşayır. Mən də sənə istəyirəm ki, qardaş, əgər mən ölsəm, sən də mən ağlama. Sən fəxr edəcəksən ki, qardaşın Qarabağda ölübdür. Mən ömür boyu tarixdə yaşayacağım. Sən də ölsən, sən yaşayacaqsan. Məhərrəm Seyidovu ermənilər də tanıyırdı. Onun cəbhə bölgəsində peyda olmasını ermənilərdən yaxşı heç kim hiss edə bilməzdi. Ona görə kapitan Seyidovu axtarırdılar. Şəxsən mənim özüm döyüşdə bir Allah şahidi ki, bizə Cəmirli kəndi var idi. Biz o kəndə girəndə bir dənə əsgər edici komand edir. Bura bax, qapının üstə sənə ad familiyan yazılıb. O, bir baxın doğrudan, meylinlə böyük hərfinə yazmışlar. Seyidov Həsən, qardaşı Seyidov Məhərrəm. Ermənistanda filan yerdə böyümüsünüz, filan kəsin oğlanlarısınız. Bu dərəcədə sizi axırıca biz çıxacaq. Ermənilərdən belə xəbərlər gəldikcə kapitan Seyidov daha da ruhlanırdı. O, yeni plan hazırlamışdı. Plan ondan ibarət idi ki, Ağdərə yolunun alınması əməliyyatı axşam vaxtı həyata keçirilməli idi. Əməliyyat may ayının 1-nə
Məhərrəm Seyidovun ad gününə təyin olunmuşdu. Bölük komandirləri ona hədiyə təklif edəndə Məhərrəm razılaşmır. Dili yox. Mən razı deyiləm. Sizin mənə hədiyəniz həmin o Ağdərə yolunu almaq olacaq. Ağdərə yolunu alacaqsınız, onda o olacaq mənim üçün hədiyə. Döyüş mayın 1-i saat 19-a təyin olunmuşdu. Həmin gün axşam döyüşünə güc yığmaq üçün kapitan istirahətə gedir. Lakin xəbər gəlir ki, saat 15-də Marquşevanda briqada komandiri bütün tabor komandirlərini iclasa yığır. Məhərrəm və iki rabitəçi onunla gedir. Təxmini bir 20 dəqiqədə, 25 dəqiqədən sonra erməni topları atmağa başladılar. Sonra düşmənin tankları irəlləməyə başladı. 150 metr məsafə var idi. Məhərrəm Seyidova vəziyyətin gərginləşdiyi barədə xəbər veriləndə erməni tankı artıq kəndə daxil olmuşdu. İclas yarımçıq qalır və Məhərrəm özü ilə 15 əsker götürərək kənd istiqamətində irəlləyir. Ermənilərin kənddə olmasına baxmayaraq bu kapitanı dayandırmır. O özünə sığışdıra bilmirdi ki, həmişə deyirdi ki, bunlar torpaqsız, vətənsiz bir millət olub, ermənilər. Bunlar da hardadır bu qeyrət, belə gəldilər bizim məsələn torpaqlarımızı aldılar. Bu mümkün olan şey deyil. İnanmırdı ona heç vaxt ki, nətər ola bilər ki, erməni gəlsin bizim torpaqlarımızı alsın. Они сейчас хотят для себя завоевать какой-то кусок земли, чтобы на будущем им было где-то жить. Onu hərəkətə gətirən bu düşüncə idi. Məhərrəm Seyidovda nə qorxu, nə də qorxaqlıq var idi. Onu güllənin qarşısına atan bu idi. Onu irəli aparan vətənə olan məhəbbəti idi. Məhərrəm erməni tankı ilə üz-üzə gəlir. Məhərrəm 7-8 nəfərlə qabaqda olur. Qalanlar belə. Ara məsafə sorub, bu araya erməni tankı girmişdi. Və bunlar düz elə tankla üzbəyə çıxmışdılar da. Kim idi kapitan Məhərrəm Seyidov? Məhərrəmin ən böyük arzusu Şuşanı görmək, Şuşaya bayraq taxmaq idi. Şəhidlər ölmür və kapitan Seyidovun arzuları da özü kimi ölməzdi. İnşallah Allahın köməyi ilə qismət olar. O bu həyatda sağ olmasa da, amma onun əsgərləri sağdır. Onun arzusunu həyata keçirdilər. İllər ötəndən sonra ataları ilə bu kadrlardan tanış olan övladları bunları deyəcəklər. Torpaq üçün yaşayırdı sadəcə, vətən üçün canını belə verirdi. Düşünmürdü ki, ölürəm, ölərəm, balalarım yetim qalar. O da düşünmürdü, sadəcə düşünürdü ki, bu vətən üçün edirəm, hər şey edirəm sizəcər. Yəni ki, əslində dolayı yolunu bizim üçün edirdi hər şeyi. Yəni ki, bizim gələcəyimiz üçün edirdi. Arzunun yerinə yetirəcəyi yeri bilirsən, o harda olacaq? O inşallah Şuşada olacaq. Məhərrəm Seyidov Şuşada olacaq. Övladlarının ataları ilə görüşü də orada baş tutacaq. Məhərrəm Seyidovun həyatı. O bütün varlığı ilə həyatını vətəninə həsr etdi. Vətən və ailə arasında seçim etməli olanda vətəni seçdi. O bilirdi ki, vətənsiz nə ailəsi, nə övladlar olacaq. Vətəni müdafiə etmək lazım gələndə sual vermədi. Sadəcə müdafiə etdi. Bu, onun aldığı tərbiyə idi. Bu, zabit tərbiyəsi idi. O dəyərlər onun bütün xarakterində idi. Onun o, nətər deyim, o uşaq vaxtından ki, mənim yanımda büyümüşdü. Yəni o, dost üçün, vətən üçün canından keçməyi belə gözünü alan bir oğlan idi. Zabit sözü böyük bir sözdür zabit. Biz də o tərbiyyəni, o zabit tərbiyyəsini görmüşük. O psixoloji vardı. Yəni, bu gün mən harada lazımsa orada olmalıyam. Bu gün Məhərrəmə heç kim Azərbaycandan nə dəvətnamə göndərmişdi, nə zəng eləmişdi, nə sifariş eləmişdi. Vətəni əslində sevən elə dalı kimi sevmək lazım. Başqa cür sevmək mümkün deyil vətəni. Vətəni elə belə sevmək olmaz. Vətənsiz yaşayan insanı bu ideyasız bir insandır. Məhərrəm də bir zabi kimi
Bayağı siz dediniz ki, irayla get, bu irayla getməliydi. Çünkü o, onun qanında var idi o. Məhərrəm belə yaşamalıydı, məhərrəm şeylə, məhərrəm belə də ölməliydi, məhərrəm başqa cür ölüm yaraşmalıydı. Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin 16 sentyabr 1994-cü il qərarı ilə Məhərrəm Məcnun oğlu Seyidov vətən qarşısında göstərdiyi xidmətlərinə görə Azərbaycan bayrağı ordeni ilə təltif olundu. Məhərrəm Seyidov Heydər Əliyevin bir çağırışı ilə hərb sahəsini seçən, vətəninin adını həmişə yüksək tutmaq naminə nümunəvi zabit olmağa can atan və Ali Başkomandanın əmri ilə vətən uğrunda şəhid olan zabitdir. Bir arzusu da var idi. Müharibə başa çatandan sonra Ali Başkomandanın qarşısında məruzə edib onun əlini sıxmaq. Kapitan Məhərrəm Seyidovun əvəzinə onun bu arzusunu anası yerinə yetirdi. Prezident Heydər Əliyevin qarşısında dayanıb şəhid oğlunun adından ona təşəkkürünü bildirirdi. Məhərrəm Seyidov yaşadığı həyatla özünü əbədiləşdirdi. Azərbaycan bayrağında. Nə qədər ki bu bayraq var, bir o qədər Məhərrəm Seyidovun adı yaşayacaq. Demək ki, bu həyat əbədi olacaq. Bu, zabitin şərəfli həyatı olacaq. Gənc əsgərlərimiz, təlimlər keçəcəklər, onların hamısına ürəkdən yanaşsınlar. Onların hamısı bizim xalq üçündür, bizim xalqımızın gələcəyi üçündür, bizim respublikamızın gələcəkdən müstəqilliyi üçündür. Arzum budur ki, bir neçə vaxtdan sonra hamımız gələcək düzənəyi Azərbaycan torpağının bütün nöqtələrində və hər band isəyə, biz orada əsgər marşı oxuyalım. Məhərrəm Seyidovun şəhidliyindən 26 il, 6 ay, 1 həftə və 2 gün sonra bu insanın həyatını həsr etdiyi Azərbaycan ordusu Qarabağı erməni işğalından azad edəcək və silahlı qüvvələrin ali başkomandanı İlham Əliyev Azərbaycan xalqına Şuşa müjdəsini verəcək. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Onun davamçısı mən olaraq 2-ci Qarabağ müharibələrinə qoşuldum. Məhərrəmin arzusunu Ali Başkomandanın rəhbərliyi altında bütün ordu şəklində Məhərrəm qardaşım sənin arzunu yerinə yetirdik. Qarabağda Azərbaycanın bayrağı dalğalandı. Həm də sən bizim son görüşümüzdə ki, yəni şəhid olmamışdan 3 gün qabaq biz görüşmüşdük. Qardaşım Etibar da oradaydı. Sən mənlə görüşəndə son sözün oldu ki, qardaşım sən şəhid olsan mən səninlə qürur duyacam, heç vaxt ağlamayacam, fəxr eləyəcəm. Mən də şəhid olsam sən mənimlə qürur duy. Heç vaxt ağlama. Məhərrəm qardaşım, bugün mən həqiqətən də səninlə qürur duyuram. Mən ağlamıram, mən fərəhlənirəm. Və bugün çox sevinirəm ki, Qarabağda, Şuşada bizim o gözəl bayrağımız dalğalandı. Sənin arzun yerinə yetdi. Ruhun şad olsun, məkanın uca olsun qardaşım. Allah sənə cəm şəhidlərində Allah rəhmət eləsin. Bən əzəldən beridir hür yaşadım, hür yaşarım. Hangi çılgın bana zəncir vuracaqmış şaşarım. Arkadaş, yurduma alçakları uğratma sakın. Siper et gövdəni, dursun bu hayasızca akın. Özümdən bir daha iftihar duydum, bir daha fəxr elədim ki, mən döyüşçü nəslindənəm. Bu da bu ənənədir. Azərbaycan bir olana kimi bu əbədiyyətə kimi davam eləyəcək. Azərbaycan xalqı durduqca bu ənənə yaşayacaq. Yəni, əbədi olaraq yaşayacaq. Onu yaşananlar may ayının birində, anadan olduğu gündə şəhidlik zirvəsinə ucalan Məhərrəm Seyidovun qəhrəmanlıq irsini yad edən bu uşaqlar, bu gənclər, bu xalqdır. Məhərrəm Seyidovun ruhu şaddır. Çünki onun vətən torpağı uğrunda
şəhid olduğu torpaqlarımız bugün düşmən tapdağından azad olunub. Onun kimi şəhidlərimizdən nümunə götürən bizim övladlarımız tərəfindən, bizim ordumuz tərəfindən, bizim şəhidlərimizin qanı, bizim burada olan qazilərimizin, burada olmayan bütün qazilərimizin qanı bahasına bizim vətən torpaqlarımız azad olunub. Qaraçantay kəndindən 9 şəhid vermişik. Məhərrəm Seyidov da o şəhidlərdən biridir. Məhərrəm Seyidov həm də mənim sinif yoldaşımdır. Uşaqlıqdan o cür xatırlayıram ki, idmançı, cəsarətli, qorxmaz, igid bir oğlan idi. Məhərrəm Seyidovun həyat yolunu həmişə igidlik bəziyib, onu irəli zirvələrə aparıb. Artıq atamın arzusu həyat keçdi. Ona lazım olan, onun istədiyi, onun arzusu olan Şuşada bayraq satmaq fəaliyyəti artıq onun əsgərləri, komandirlər tərəfindən artıq icra olundu. Müzəffər Ali Başkomandanımız İlham Əliyevin göstərdiyi qətiyyət sayəsində biz Qarabağı aldıq və mənim atamın arzusu həyat keçdi. Buna görə mən çox xoşbəxtəm. Məhərrəm kimi oğullarımız, döyüşçülərimiz sinəsini sipər eləyib düşmənin qarşısını o istiqamətdə almasaydı, bəlkə də bugün Azərbaycan adında dövlət bu coğrafiyada yox idi. Ona görə mən istəyirəm ki, hər bir şəxs dərindən bunu dərk eləsin ki, şəhid Allah qatında ən yüksək mərtəbəyə ucalmış insanlardır. Bugünkü günün qəhrəmanları o övlad, o insanların övladları və yaxud da ki, onların qəhrəmanlıq sərnaməsinin əsasında öz qəhrəmanlığını göstərən insanlar olur. Yəni biz bu günləri Məhərrəm Seyidov kimi igid qəhrəman oğulları biz yaddan çıxartmamalıyıq. Qarabağ torpağı azad olunduğu kimi Qərbi Azərbaycan və onunla birlikdə də bütün işğal altında olan hələlik əlimiz çatmadığımız torpaqlar düşmən tapdağından azad olunacaq. Əgər Azərbaycanın Məhərrəm Seyidov kimi və başqa adlarını çəkmədiyimiz qəhrəmanlar kimi övladları varsa və bunlar get-gedə yetişirsə və bunların sayı artırsa, biz heç vaxt düşmən qarşısında yenilməyədir. Məhərrəm Seyidov kimi nərlər Laçın Xankəndi yolunun başlanğıcında qurulmuş sərhəd buraxılış məntəqəsində Azərbaycan bayrağını qaldırır və Ali Başkomandana məruzə edirlər. Möhtərəm Prezident, cənab Müzəffər Ali Başkomandan, məruzə edirəm ki, tapşırığınıza uyğun olaraq Azərbaycan-Ermənistan dövlət sərhədində Həkəri çayının üzərindəki körpünün üstündə fəxarət rəmzimiz olan üç rəngli dövlət bayrağımız dalğalanmaqdadır. Bununla da vətən sərhədlərinin bütövlüyü təmin olunmuşdur. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ, Azərbaycan! Və bütün bunlar bizi, Azərbaycan xalqını, vətənimizə, tarixi torpaqlarımız olan Qərbi Azərbaycana doğru aparır. Biz artıq bu yoldayıq. Biz də, Qərbi Azərbaycanlılar da heç vaxt inamı itirməməliyik. İnanmalıyıq və eyni zamanda addımlar atmalıyıq, fəal olmalıyıq, işləməliyik və gün gələcək və Qərbi Azərbaycanda da biz belə gözəl məclis keçirdəcəyik və bu günü xatırlayacaq.